Lale, qoşaq o zəngi. Qaldı ki, Zeynəb xanımla Aytənə, Aytən oldu da, övladları ilə bağlı. Tağı müəllim istəyir ki, bir görüşlə bağlı. Hansı addım atmaq istəyirsiniz? Mikrofonu verin, da sizə müsahibə olun. Ümumiyyətlə, mən örgəndim onların dediklərindən ki, uşağı gətirirlər. Uşağı sərbəst dayanmağa qoymurlar. Elə bir ki, uşağın əlini buraxmır atası və uşağı çağıranda uşaq gedir atasının arxasında gizlənir və atası da o dəqiqə deyir ki, görsüz gəlmək istəmir. Ona görə də icazə vermir. İndi biz onunla bağlı məktub yazacaq, müəyyən, indi buradan açıqlamıram, müəyyən orqana ki, həmin orada artıq başqa cürdə təhlükəsizlik qoyub təmin olunsun ki, dəqiqləşsin ki, həqiqətən uşaq ananı istəmir, həqiqətən yoxsa atasından qorxur mu onu eləyir, bütün bunlar hamısı dəqiqləşməlidir. Yəni, dəqiqləşsə ki, yox, örgədilir, orada artıq başqa nüanslar var, təbii ki, onda mütləq icra olunmalıdır, uşaq anaya verilməlidir. Yox, əgər başqa cür dəqiqləşsə, başqa bir şeylər ortalığa çıxsa ki, uşaq həqiqətən də psixoloji olaraq sırf ataya bağlıdır, ananı görmək istəmir, daha indi onda dediyim kimi uşağı heç kim məcburi, kimdən salıb, kiməsə verə bilməz. Çox maraqlı. İndi qaldı ki, ilkinin açıqlamalarına, düz deyil, ilkin, indi baxıram mesajlara, uşaqları gətirmədi. Biz demişdik ki, gətir bir komitənin psixologları söhbət eləsin. Qəti şəkildə etiraz edib. Niyə tağım əlim istəmədi sizə görə? Uşaqların psixologdan söhbətinə ilkin razılıq verməyib. Yəqin nəsə gizlətdiyi bir şeylər var da. Demək, istəmir ki, uşaq telefonla da qoymur. Qoy adi anası telefonla danışsın. Çünki bizdə də, müraciət eləyənlər iki tipdə olur da. Adam var özünə çox arxan. Deyir, qardaş, nə qədər siz psixolog gətirin, nə qədər istəyirsiniz, hara istəyirsiniz, gedək. Mən durum qırağda qoy uşağı danışdırım. Yəni, bu formada. Amma bu adam uşağın əlini belə bıraxmır ki, olmaz. Mən yalan demirəm ki, qurban olun, mən bir il 6 aydır da, 7 ay, hə, oradadır. Nə əlaqə var, nə məktəbə də qoymur. Leyla xanım, hər vaxtınız xeyr olsun. Hər vaxtınız xeyr, Amil müəllim. İlkin bəyin bacısı. Bəli, salamlayıram hamınızı, ekspertlərimizi. Niyə verdin onu? Mən istəmirəm. Qoşulmasını istəmirəm. Mən istəmirəm. Mən gəlməmişəm onunla. Yox, qoy, bəlkə o razılıq verəcək ki, uşaqları görüşməyə. Aşıq görüşürəm. Mən gəlmişəm uşaqlarına. Yox, mən soruşum ki, bəlkə bir bacı kimi razılıq verəcək. Birinci düşman elə onun qızımın evini dağıdır. Yox, istəmirəm. Amin məliyim. Zeynəb xan, qoy danışsın, onsu da efirdədir. Yəqin ki, ədəb qaydalarına, nə bilim, riayət olunacaq. Yox, bəlkə bir o da anadır da, deyəcək görüşməyə kömək. Etik normalara riayət olunaraq sözünü desin, fikirlərini desin. Əgər o razı olsaydı, ilkin dünəndən razı olardı. Deməli, hər şeylə budur, onda biz təməlindən başlayaq da. Hər gün bu iki xanım çıxıb efirə, mənim aləmi, belə deyək də, efirdə təhqir edir. Kim təhqir edir? Burada elə bir şey olmayıb. Tənqid ola bilər. Tənqid ola bilər. Şəxsən məni o xanım, yəni şəxsən məni təhqir elədi orada. Anamı təhqir elədi. Yəni anamın 150 kilo çəkisi var. Yaxud mənim haqqımda dedi. İndi də deyir də deyir, bizim ailəmiz qızımın ailəsində ağdan Leyladır. Bir dəqiqə, Amil müəllim. Biz hansı zəmanədə yaşayırıq, müasir Azərbaycanda yaşayırıq, demokratik ölkədə yaşayırıq. İndiki zəmanədə ananın əlindən uşağı almaq mı olar? Yəni, qanun qayda düzdür, var. Amma qanun qayda onu da deyir ki, uşağın əgər yaşı tamamdırsa, uşaq öz seçimini eləyə bilər. Uşaq da atanı seçir. Yəni, burada mən... Bir bazı kimi, yəni bildirmək istəyirəm ki... Uşaq atanı seçirsə, nə cəb məhkəməyə müraciət edib, uşaqları ata rəsmi qaydada almır? Məhkəməyə də müraciət olunur. Yəni, uşaqların yaşları tamam olduğuna, uşaqların özlərinin əqli, şuuru yerində olduğunu, bütün analizləri olunur. Uşaq öz istəyindən, yəni, atanı seçir, ananı yox. O insan... Şunur salıb uşağının boğazına, uşağını boğurdu dəstələrlə.
Ondan sonra rajokla, dəmir rajokla uşaqlarını döyürdü. Uşaqlar, uşağı təhqir eləyirdi ki, da siz də bağışlayın, efirdə deyəcəm. Yəni, ayaq yoluna getmək, getməkdəsə gedərsən ayaq yoluna. Ondan sonra... Yaxşı, xayiş edirəm, xayiş edirəm. Bir dəqiqə gözləyin, Zeynəb xanım, çox xayiş edirəm. Zeynəb xanım, görək, niyə uşaqları vermir? Bir də Amil müəllim. Bəli. Mən sizin kanalınıza, Space kanalına, o xanımın bütün mənim aləmi təhqir elədiyi haqqında 2 il bundan qabaq, uşaqların anada olan vaxtından, yəni bütün səslərini atmışam. Aha. Hamısı oradadır. Mənim haqqımda nələr deyib, hamısı kanalınızda var. Yəni araşdıra da bilərsiniz. Bugün atmışam, o səslərin hamısı oradadır. Bir dəqiqə, Leyla xanım, bir dəqiqə. Deməli, bu xanım kiməsə deyib, Zeynəb, onun da, bax, indi nə dedi, deyə səsimi kimsə yazıbsa, onu məhkəməyə verəcəm. Deməli, kimsə səsinizi yazıb, göndərib Leylaya. Xeyr, xeyr, şəxsən o xanım özü mənə səs atıb. Şəxsən o xanım özü mənə səs atıb, atdığım nömrəni belə atmışam, araşdıra bilərsiniz. Araşdıra bilərsiniz. Yəni o xanımın səsini... Yaxşı, Leyla, siz yəqin ki, anasınız da. Bəli, bəli, mən də iki uşaq anasıyam. Necə baxırsınız, indi Aytən öz balalarını görə bilmir? Yəni, heç olmasa bir... Görə bilməmək yox. Onlar yalanlar orada efirdə deyirlər ki, biz uşağı görə bilmirik. Dəfələrlə görüş olub, dəfələrlə o uşaqlar görüşə gediblər. Yəni, sadəcə olaraq uşaq ananı görmək istəmir. Anadan o... Gəlmişdir uşaqlar gələndə. Deyən, Zeynəb xanım. Ay, Zeynəb xanım, efirdəyik. Xayiş edirəm, sakit olaq, sakit olaq ki, bizə işlə bilək nələrdən gedir söhbət. Zeynəb xanım, mikrofonu o cür görməyin. Amil müəllim, o adam bildirir ki, mənim qardaşım, belə deyək də, o uşaqlara baxmayıb, yəni öz xanım bildirdi ki, yəni mən baxmışam uşaq məndə olanda, siz onu araşdıra bilərsiniz. O xanımın qabağında iki qulluq dişləyib evində, birə yetən yerdə dişləyibdir. O xanım sadəcə olaraq seriallara baxıb, seriallarla hərəkət edirdi. Bir ana kimi uşağına baxmırdı o adam. O video, evin videoları atılıb, ev zirin zibilin içində idi. Bloka iyi vururdu. Yaxşı. Artıq o uşaqla orada yaşamağa mümkün deyil. Leyla xanım, biz sizlə burada imkan verilməyəcək. Bir dəqiqə, biz danışarıq, sizlə verilişdən sonra danışarıq. Hələlik, Lailə xanım, alaq xəttdən. Amma Zeynəb xanım, siz niyə onun adını eşitən kimi belə çıxdınız özünüzdən? Mikrofona. Ata da, ana da onun sözü ilə, qardaş da onun desə ki, otur, otur, dur, dur. İndi bax, ilk dəfə də dediniz ki, İlkin çox yaxşı oğlan idi. Bəli, İlkinin özünə qalsa çox yaxşı idi. Mən bir dəqiqə deyim, siz deyirsiniz ki, İlkin idarə olunur, düzdür? İdarə olunur. Yaxşı oğlan necə idarə olunur? Nə biləyim. İndi belə də, nə deyirlər? Ay, sizə qurbam, başlıca dön. Bax, şəxsən mənim yanıma gəlirlər. Bir də görürsünüz ki, deyirlər ki, oğlan əla oğlandı. Deyirəm, nətər oğlan? Həyib, elə bil, ağzında dili yoxdur. Nə bilim, qaynatam əla kişidir. Uşağına bağlıydı. Deyirəm, o kişi deyir ki, nətər kişinin ağzında dili yoxdur. Bunların gözü götürmür. Danışmalıdır. Elə götürəndə, sizin də quzur sakit durub, siz onun yerinə hər şeyə verir. Ay, yox, haqsız danışır. Ya, sakit, əgər qızın problemi isə özü də güçlərinə qızın. Mənim ailəm, mən ilkin gətirib uşaqları göstərmi orada görüşə, qoymayıb, götürüb, uşaqları elə qaçırdır elə. Mən ona görə ürəyim ağrıyır, mən görüşə getmirəm. Uşağı aparmıram. Danışmır, siz ancaq danışırsınız. Danışdım da, ana lal olubdur da. Ya, o mənada demirəm. Deyirsiniz ki, orada ana həll eləyir. Burada da hakimiyyət sizin əlinizdədir. Hakim əlin, mən sizə bir söz deyim. Yazıq qız da neçə gündür danışır da. Danışır da. Sadəcə xarakter etibarı ilə hiss olunur ki, biraz təmkinlə. Qalx, rahatlaş, qalx. İldirim müəllim. Oğlum belə qoymur. Telefonda mənim ərim təzə ölübdür. Məni kimi qadına o elə ağır bir söz dedi ki, mən telefonu söndürdüm. İndi mən də ona bir başqa söz desəm, biz uşaqlarımız gedib düqəhədə görərdik. Mən onlara görə getmədim. Özdə Hacı müəllim, bunlar barışmağa gəlməyib. Barışmağa, o uşağı ilə bağlı gəlib, biz ikili pəncərədə zahar doktorun nömrələrini təqdim edək. Yəni, övladını görmək istəyir. Adam gedib məktəbə uşaq... Görmək yox, almaq istəyir ki, övladını... Bəli, almaq istəyir də, yəni uşaqlar bir gündədir ki... Məhkəmə Aytənin tərəfinə verib də qərarı. Amma ağaq bağ idi mənim uşaqlarım. Baxanda adamın tamahı düşürdü. İndi bir siz... Oğlanı görür, Zeynəb xan, bir dəqiqə icazə verin, biz danışaq. Siz danışırsınız kifayətdir. Siz daha neçə ildir oğlanla danışırsınız?
Bir 10 il var. Yani Tağı müəllim məşğul olacaq. Bir dəqiqə icazə verin, bir kəlmə də mən deyim. İndi bu xanım danışır təmkinlə falan. Amma mən baldız olsam şəxsən Leyla xanım, sizin yerinizə mən olsam, mən qardaşıma deyərəm ki, uşaqlar onundur. Onun da payı var yani. Həm qardaşınızın da, həm onun da. Uşaqları təsir altında saxlamazsınız. Uşağın bir dəqiqə, ay xanım, ay Zeynəb xanım. Təhqirə keçməyin də, biz söhbət eləyirik axı. Bu arada Zahar doktorun nömrələri təqdim olunur. Yəni ki, siz sadəcə bibi kimi öz missiyanızı yerinə yetirin və köməkli eləyin ki, ata da, ana da sivil qaydada evladları ilə görüşsünlər, danışsınlar. Uşaq da kimdə qalmalıdırsa, onun himayəsində qalsın. Bu artıq dövlət qərar verir. Onların yanında uşaq qucağına almırdı. Tağım əlimində nömrələr təqdim olunsun ikili pəncərədə. Niyə çıxdınız ki? Mən ona görə hər şeyi görmüşəm. Mən ona görə deyirəm ki, pis uşaq görürəm. Mikrofona danışın. Mikrofona. Deyirəm, İlkin özü dedi ki, mən onların kəndirini açdım, atdım. Ata-anasının, bacısının kəndirini indi kəsmişəm, aytən. İndi dur onların qabağında. Hə? Əvvəl icazə vermirmiş, əvvəl özü idarə edilmiş evi. Onda da hər şey normal idi. Bəli, bəli. Bilsiniz necədir, bilsiniz necədir. Buradan belə bir nəticə çıxır ki, İlkin... Mənim onun ailəsinin yanında işim yoxdur, niyə təqdir edirəm onun ailəsini? Bak, bütün bu uşaqları... Sadəcə Aytənin səhvi, yenə də deyirəm, mesaj yazmağı ki, sərt formada. Gəl, apar bu belə-belə olmuşları, o da gəlib aparıb. O İlkin istəməzdi ki... Təqdim edin, hələ saniyəsi var, təqdim edin. İlkin istəməzdi ki, Aytən bu söhbətləri açsın. Açıb deyənə artıq Aytəndən intiqam alır. Bəli, intiqam. Düşman et. Bunu skoru çağırmaqdan, həkimə ürəyi də qalapanı deyir, genişlənibdir. Təzik yüksəşdir. Salamat qalın, əziz tamaşaçılarımız, salamat qalın. Göy baxdığında verdi axı, qışqırır hələ. Nə oldu?